Lələduzlar artıq fişinq hücumlarına başlayıblar. Fişinq hücumunun səsli versiyası olan fişinq hücumları Azərbaycanda yeni yayılmağa başlayıb. Xəbər zamanı xəbər verir ki, bu barədə Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidməti kompüter insidentlərinə qarşı mübarizə mərkəzindən bildirilib. Vətəndaşlara gələn telefon zənglərinə cavab olaraq, heç bir şifrə, kart nömrəsi və s. kimi fərdi məlumatların kənar şəxslərə ötürülməməsi üçün diqqətli olmaları tövsiyə edilir. Müvafiq hallarla qarşılaşdığınızda hüquq mühafizə orqanlarına məlumat verməyiniz xahiş olunur. Belə dələduzluq halları ilə qarşılaşan bank müştəriləri isə inandırıcı olsun deyə zənglərin daha çox müştərisi olduğu bankın adından edildiyini qeyd edirlər. Məlumatda qeyd olunub.